10 noyabr 2026-cı il səhər-səhər ilk sifarişlərimizi yola salırıq. Fiber seramik ədyaldır 13 milli qalınlığında. Vaqif yaxşıdır. 13 milli qalınlığında fiber ədyal Nərimanova göndəririk. Bir korobka. Kamin peçlərində bu fiber ədyal istifadə olunur. Yəni müştərimiz də bu işlərlə məşğul olan adamdır. Kamin sobalarının izolyasiyasında, bacalarının izolyasiyasında istifadə edir. Daha sonra növbəti sifarişimiz də inşallah başqa bir müştərimizin sifarişidir. Bu da böyük bir müəssisədir. Zavod peçinin materiallarıdır, od davamlı kərpiclərdir. Bir 5 çeşidli od davamlı kərpic var. Metal ərinti peçlərinin tikintisində istifadə olunan kərpiclər və burada olan gildir, şamot tozudur. Bütün bu materiallar bizim mağazamızda satışdadır. Mağazamız Saray qəsəbəsində yerləşir. Sizin də sifarişləriniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. İndi inşallah avtokarla bu paleti də qazilə yükləyib yola salacağıq. Müştərilərimizə xeyirli olsun.